şərəfsizin qəsiqəsidir. Düşmənin 12 tankını, onlarla canlı qüvvəsini məhv edən xüsusi təyinatlı qüvvələrin düşmənə qan utduran şəhid Giziri vətən müharibəsi qəhrəmanı Elyar Vəliyev. Yad etsin bir an. 1991-ci il 17 oktyabrda Qobustanın Sədəfli kəndində anadan olub. Məktəbli vaxtlarından idmanla müntəzəm məşğul olub. Respublika yarışlarında iştirak edib yüksək nəticələr göstərib. 2009-cu ildə hərbi xidmətə yola düşüb. Xidmətdən sonra xüsusi təyinatlı qüvvələrə seçim başlayır. Elyar da xüsusi təyinatlı qüvvələrin 6 aylıq kursunu müvəffəqiyyətlə başa vurur. 2010-cu ildə xüsusi təyinatlı qüvvələrin sırasına qoşulur. Zamanının çoxunu hərbi təlimlərdə keçirir. Qafqaz Qartalı təlimini yüksək göstəricilərlə başa vurur. Erməni dilini öyrənir. Peşəkar zabit kimi silahların incələnməsi və sıfırlanmasını Elyar, Cəmal İsmayılov, Sübhan Cəbrayılov və Şəhriyar Quliyev həyata keçirirdi. Onlar Xocalı aeroportunun eskiz layihəsinin və xəritəsinin də 10 gün ərzində gətirilməsini təmin ediblər. Elyar, aprel və tovuz döyüşlərində də iştirak edib. Dikili yurduma göstərdiyi şücayətlərə görə fərqlənmə medalı ilə təltif olunub. Gözü. Aprel döyüşlərindən sonra 45 gün ərzində düşməndən ələ keçirilən silahların incələnməsi üzrə təlimatçı olub. Yüzü. Mən yenə andımda. Elyar 2013-cü ildə Türkanə adlı xanımla ailə qurub. Bu evlilikdən biri üçəm olmaqla 5 övladı dünyaya gəlib. Müharibəyə yollananda Elyarın son sözü belə olur. Övladlarım üçün onların xoşbəxt gələcəyi naminə döyüşə getməliyəm. Uşaqları ilə sonuncu dəfə vaxt keçirib, onları gəzdirib və şəkil çəkdirib. Həyat yoldaşının əsas istəyi isə qızımıza təhsil ver olur. Füzuli rayonunun Horadiz kəndi yaxınlığında döyüş yoldaşları ilə birgə düşmənin 200-ə yaxın canlı qüvvəsini məhv edir. Həmin gecə düşmənin 12 tankı və xeyli hərbi sursatı da məhv edilir. Cəbrayıl istiqamətində Elyarın növbəti tapşırığı içərisində düşmənin yüksək rütbəli zabitləri olan maşınını partlatmaq olur. Tapşırığı uğurla yerinə yetirən Elyar biri polkovnik olmaqla bir neçə erməni zabitini məhv edir. Elyar və yoldaşları həmçinin ermənilərlə dolu kamazı məhv edirlər. Elyar Vəliyev düşməni silah sursat ambarını məhv edir. Elyar həm də silahdaşlarına göstərdiyi ilkin tibbi yardım nəticəsində onlarla yoldaşını döyüşlərdən sağ çıxarmağı bacarır. Əziz Elyar müəllim, danış gəlsin. Cəbrayıl döyüşlərində Elyar 40 tapanca təhvil verir. Sıravi əsgərdə tapanca olmadığı üçün onun erməni zabitlərini məhv etdiyi məlum olur. Hadrut istiqamətində düşmənin diversiya qrupunun pusquya salınmasında müstəsna xidməti olur. Oktyabrın 18-də ərbçi olan qaynı ilə rastlaşır. Əşyalarını ona verərək deyir. Bacına deyərsən ki, ermənilər məndən bir can alıbsa, mən onlardan saysız can almışam. Elə həmin gün sonuncu dəfə ailəsi ilə danışır. Arzu eləyirəm on balalarına, onlar xoşbəxt yaşasınlar. Elyarın balaları 5 evladı. Onlar müharibə görməsinlər, bu ağır haqqı hesabları bir də yaşamasınlar. 19 oktyabrda Elyar döyüş yoldaşları ilə sonuncu döyüşə yollanır. Bu döyüş Şuşadan 14 kilometr aralıda, Xocavənddə, Qırmızı Bazar istiqamətində olur. Onların tapşırığı Laçın dəhlizinə nəzarəti təmin edəcək postu ələ keçirmək idi. Düşmən postuna kimi irəliyirlər. Düşmən hərbçilərinin sayı Elyar gildən dəfələrlə çox olub.
7 saat davam edən döyüşdə atəşin ardı arası kəsilmirdi. Elyar və döyüş yoldaşları son mərmilərinə qədər döyüşürlər. Düşmənin xeyli sayda canlı qüvvəsi, texnikası məhv edilir. Düşmənə 25 metr qalmış son qumbaranı işə salır, onlara tərəf atır. Bu zaman düşmən snayperinin gülləsi Elyarın ürəyinə tuş gəlir. Elyar Vəliyev 29 yaşında şəhidlik zirvəsinə ucalır. Həmin döyüşdə Cəmal İsmayılov, Şəhriyar Quliyev, Sübhan Cəbrayılov və Həmid Abbasbəyli də şəhid olur. Doğulduğu Sədəfli kəndində dəfn olunur. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamları ilə Elyar Vəliyev Vətən Müharibəsi qəhrəmanı adına Vətən uğrunda, Cəbrayılın azad olunmasına görə, Füzulinin azad olunmasına görə, Xocavəndin azad olunmasına görə medalları ilə təltif olunur.